Yasama rayonu Hüseyin Cavid prospektində bu gecə gərgin anlar yaşanıb. Adı çəkilən ünvanda bir müddətdir ki, söküntü işləri ilə bağlı danışıqlar gedirmiş. Amma sakinlər onlara təklif edən qiymətdə razılaşmayıblar. Buna baxmayaraq, dünən axşam saatlarında iş maşınları əraziyə gələrək binaları sökməyə cəhd ediblər. Bu zaman sakinlərlə söküntü işlərini aparanlar arasında qarşıdurma yaşanıb. Sakinlərin verdiyi məlumata görə, ərazini almaq istəyən Olympus Park yaşayış kompleksinin sahibidir. Həmin şəxs sakinlərin evi üçün ödəniş etmədən evləri sökmək istəyir. Evlərdən biri isə tamamilə uçurulub. Mənzildən ev sahibləri heç bir əşyalarını çıxara bilməyiblər. Söküntü isə davam edir. Evləri sökülən 11 uşaq atası Həsənov Gülmürzə Kanal 13-ə açıqlama verərək bildirib ki, Olympus şirkəti onlara məxsus olan 350 kvadratlıq evin 150 kvadratına pul ödəyib, 200 kvadratına isə ödəniş etməyib. Həsənov Gülmürzənin sözlərinə görə o şirkətdə olarkən gözünü zəif görməsindən istifadə edən Olympus şirkəti müxtəlif sənədlərə qol çəkdirib. Zəhmət olmasa kim elədi? Köməkli də Olympus Park şirkəti deyib bunlar. Nə dedilər sizə? Heç nə. Bizi aldatdılar əvvəl. Yəri səni aldılar bizi. Yəri səni aldılar. Yəri səni də bizə badalağa gəldilər natar üstə. 180-in yerinə 200 kvadrat yazdırdılar. Mənə aldatdılar, gözüm zəif görür. Ondan əlavə qalmış orada bir 70-80 kvadratımız evimiz idi, yaşayırdım. Onu güyə sonra gəlib alacaqdılar, pırpır verəcəklər bizə. Pul da vermədən sökdülər. Neçə ailəri? Qartılar, atlar bizim ailə. İçində bütün meyvelimiz. Televizorumuz adını hapsındı, məhv oldu qardaşa, qaldı yoldu. Neçə ailə var idi orada? Bir ailədən bir beş nəfər. Hə, beş nəfər evimizin. Hə, ayıca orada yaşayır, bizi çıxardıb tolladılar bayrağa, dövdülər, vurdular. Özü orada qəhrəman ana yaşayır, Qarabağ əli yaşayır. Qarabağ əli gedir torbağı, şey qoruyur, ayağı şişir. Onu bunlar gəlir Azərbaycanlar burada döyür, öyündən çıxardır. Ev verməkdən ona. O gəlib evindən, qəhrəman ana 25-ci növbədə deyil. Onu da Qarabağ əli növbədə. Onlara ev verməkdən, daha da vurup çandırırlar olan, evin olan bayrağı çandırırlar. Harada var belə şey? Hansı ölkədə onlar? Siz dediniz ki, Qavaqçıdan razılığa gəlmişdiniz. Qavaqçıdan gəlmişdir razılığa 180 kvadratı. Məni aldadıb aparmışlar, xırda yazılıb görməmişdir. Ay oğlum, Allah'a anlıyor. Ha, başa çıkıyor. Allah hakkı. Allah bunların belasını verecek. 180 kvadrata. Bunu kesip apam. 180 kvadrata ne kadar verirdiler size 180 kvadrata? Kvadrata ne kadardan verirdiler? 1500 manat. O bak, yok. O bak çok verdiler. O bizim uşağına gitti ev aldı. Ailelerim uşağınaydı. Bunu biz 1500'den isteyirdik. Ha. Bu kalan 70-80 kvadratı vermediler bize. Ne kadardan verirdiler bas? Ha? Ne kadardan? Kvadratlar bari bir köpüye bunu verirdiler. Şeyləriniz adınız amsındı dağılma içəri. Heç bir qəfi də vermədi, Quranandı. Yazmışım, cənab prezidentə yazmışım. Mehriban xanıma yazmışım 10 gün bundan əvvəl. Baş prokurora yazmışım 10 gün bundan əvvəl. Cənab Ramil Suluna yazmışım 10 gün bundan əvvəl. Hər yerə yazmışım, hələ biz yazı yazı 10 gün bundan qabaq. Onlar gəlib bu işi elədilər. Burada Olympus Park. Bu işlərin hamısını eləyəcək. Adı nədir binanın? Bina Olympus Park. Olympus Park. Park, bəli. Tüm bu işləri eləyən hamısı Cəlal, şirkətin işçisi. Bir də Rafael. Soyadı nədir Cəlalın? Familiyalarını bilmirsiniz? Familiyalarını bilmirəm. Cəlal, Rafael. Sizin adınız, soyadınız nədir? Zəhmət olmasın. Mənim adım Həsənov Gülmürzə Bəymirzoğlu. Evin yesi. Məni qozu kişi yapab anladırlar natarlar. Olan atalarını, əmilərini. Allah sana mənim kimi bu günlə söksələr, evin qoysalar, necə olarlar? Yaxşı olar, olarsın.